Hörmətli izləyicilərim, axşamınız xeyir olsun. Çayları qoyun qabağınıza. Sizə qeyri-adi bir təqdimat təqdim edəcəm. Obyekt axtaranlar üçün xüsusi bir təklifdir. Bu, çünki Elmlər metrosu ərazisində, belə bir gözəl yerdə 560 kvadrat obyekt satılır. Hazır bir obyektdir. Hal-hazırda moda evi kimi, məşhur bir moda evi kimi fəaliyyət göstərir. 560 kvadratdır. Böyük bir ərazidir. Mən sizə real olan bir vəziyyəti göstərdim. Amma onu da sizə deyim ki, istəsəz, arendatoru yaxşı mənada yola sala bilərsiniz. Başqa bir təyinatla həmən bu obyekti alıb istifadə edə bilərsiniz. Burada var, hal-hazırda xanımlar dedi, özünü unutdum. Deyəsə, kosmetologiya, makyaj yeridir, dəyərli izləyicilər. Amma belə bir gözəl, səliqəli, yəni şəhərdə adlı sanlı bir moda evidir. Yəni ki, xanım izləyicilərə baxan kimi tanıyacaqlar hansı obyektdir. Bura reception hissəsidir. Bu gördüyünüz hissə xanımlarımızın yenə bəzənməsi üçün gözəl bir guşə. Bunun adı nə idi? Bəzənmə yeri. Bəzənmə yeri. İndi mən sizə orada da dırnaq hissəsidir bu, dəyərli xanımlar. Burada dırnaq baxım üçün. Və gördüyünüz kimi bütün təmir, yerə vuran laminatdır, divar emulsiyasıdır, patolog işləmələrdir. Təmir olaraq çox ideal bir təmirdir, əzizləyicilər. Bura yenə kosmetologiya aid hissələrdir. Bunlar sizə göstərirəm, həm genişliyini görərsiniz, həm də içəridə olan şəraiti görərsiniz ki, siz bu obyekti aldığınız halda bu cürdə arendatorla razılaşıb işlədə bilərsiniz. Sadəcə sahibinin planı dəyişib deyə hazır bu biznesi satır. Bu da bir otaqdır. Burada yenə də lazer epilyasiya otaqları var. Buyurun, buna da baxın. Bu bir otaqdır. Eynən də belə bir otağı var. Mən sizi dəvət edeyim mətbəx hissəsinə. Orada olan şəraiti sizə göstərdim. Burada yenə oturma gözləmə yeri, televizoru. Bura, ay Allah, yadımdan çıxdı, ya dırnaq filan olan hissəri, xanımlar baxan kimi biləcəklər. Belə bir şey. Bura mətbəx guşəsi və vici, yəni sanitar qovşaq. Buyurun, baxın, əzizləyicilərim. Qiyməti mən söyləməyəcəm. Qoy deyirəm ortasında videonu. Qiymətlə bağlı mütləq ki, mənə zəng eləyim, mən sizə qiyməti açıqlayım. Qiyməti deyim, arendanda qiymətini deyim, satış qiymətində deyim. İndi mən sizi o güşəyə dəvət edeyim. Deməli, burada artıq ateliyə, yəni moda dərzi güşəsidir. Burada paltarlar tikilir, sifarişlər filan verilir. Bura yenə parçaların seçimidir. Bura bu hissə razdivalka, podium yeridir. Burada dərzilər əyləşirlər. Dərzi otağıdır. Və belə bir gözəl obyekt təqdim edirəm sizə. Düz mətbuat prospektində yerləşir. Bu qədər informasiya sizə yetər məncə. Sənət filan hamısı qaydasında, dəyərli izləyicilər. Bir dənə mənə zəng eləyərsiniz, qiyməti mən sizə söyləyərəm. Bu qədər. Sağ olun, var olun.